Azərbaycan hakimiyyəti hər dəfə öz absurdları ilə xalqımızı təəccübləndirə bilir. Hər seçki özündən əvvəlkindən də daha rüsvayçı saxtakarlıqla yaddaşlarda qalır. Bu dəfə də indiyə qədər gördüyümüz saxtakarlıqların əsl pikini, zirvəsini biz gördük. Heç utanmadan, çəkinmədən, ictimai rəydən ehtiyatlanmadan bu saxtakarlığı həyata keçirdilər. Sizin sualınızla əlaqədar vurğulamaq istəyirəm ki, seçkinin ən mühüm nəticəsi ondan ibarət oldu ki, gerçəkdən də Azərbaycan xalqı bu seçki şousunu boykot etdi. Baxın, bizim sadiq izləyicilərimiz xatırlayırlar ki, hələ bizim xalq cəbhəsi olaraq seçkiləri boykotla bağlı qərarımızdan öncə elə bu kanalda sorğu keçirilmişdi və o zaman hələ 94% bu kanalın izləyiciləri deyirdilər ki, bu seçki yox, seçki şousu olacaq və mən də bizim öz qərarımızı elan edən zaman boykotla bağlı vurğuluyurdum ki, bizdən öncə xalq artıq bu seçkiyə münasibətini bildirib. Yenə də 90%-in üzərində Azərbaycan seçiciləri seçkiyə gəlməməklə onu boykot etdilər. Real olaraq seçkiyə könüllü şəkildə 1-2% adam gəlibsə böyük bir şeydir. Üst-üstə o məntəqəyə girib çıxan adamların sayılması hesabına bizim daxili analizimiz deyir ki, 7-8% həcmində, miqdarında seçici gətirilib o komissiya daxil edilib. Onların bir hissəsi karusel iştirakçıları dəfələrlə girib çıxıblar. Amma bizim ona imkanımız olmayıb ki, onu biz çıxaq oradan. Amma hətta həmin o karusellə birlikdə cəmi seçicilərin 7-8% qədər adamı bütün inzibati resurslardan istifadə edərək, dövlət büdcə təşkilatlarını məcbur edərək gətiriblər məntəqələrə. Baxın, həmin o 7-8% də həqiqi seçici olmayıb. Onları da inzibati yoluna gətiriblər, tapşırıqla gətiriblər, bəzilərini dəfələrlə səs verməyə məcbur eləyiblər və o 7-8% alınıb. Reallıqda isə Azərbaycan xalqı yeşdilliklə bu seçkiləri boykot eləyib. Azərbaycan xalqı bu seçkiləri ciddiyə almayıb. Azərbaycan xalqı bu seçkilərin hakimiyyəti dəyişmə vasitəsi olmadığını bilib. Bu, mənim fikrimcə, ən mühüm nəticələrdən biridir. İkincisi, elə birbaşa bu ümumxalq boykotu ilə bağlı olan ikinci nəticə ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti bu qədər az adamın iştirak elədiyi seçkidə parlament formalaşdırmaqla legitimliyini daha da itirdi. Siz təsəvvür edin ki, bu qədər az sayda insanın, hətta könülsüz də olsa, tax ki, amma ölkə seçicilərinin cəmi 7-8%-inin, o da inzibati yolla olsa belə, iştirakı ilə bir parlament formalaşdırılır. O parlamentin hansı legitimliyi ola bilər? Hətta hökumət məcburlu, bu cür saxtakar hakimiyyət belə məcbur olub, seçicidə iştirak edənlərin faizini 37 göstərdi. Heç zaman olmamışdı belə bir şey. 37% seçicidə iştirak. Yəni, o qədər neçə dəfə qaldırıblar, qaldırıblar, yəqin bir 5 dəfə qaldırandan sonra 37 rəqəmini ala biliblər. Nə deməkdir 37%? Yəni, 63% əhali bu hökumətin özünün statistikasına görə, təbii ki, belə deyil. Bu rəqəm çox-çox şişirdilib. Mənim hesablamama görə azı 5 dəfə şişirdilib. Amma hətta bu hökumətin dediyini biz əsas götürsək, cəmi 37% seçkiyə adam gəlibsə, 63% bu seçkini ignor edib, saymayıb, əhəmiyyət verməyib, inanmayıb. Və əgər bu seçkiyə inanmayıbsa, hakimiyyətə inanmayıb. Baxın, biz məsələn, bir neçə ay öncə İrandakı seçkiləri müzakirə edəndə deyirdik ki, bundan əvvəlki prezident seçkilərində İranda bir böhran yaranmışdı ki, prezident seçkilərində cəmi 40% iştirak eləmişdi seçicilərin. Bu dəfə 50% gəlib çatdı. Bu dəfə rəqabətli seçki oldu. Amma o 40% çatanda hətta İran hakimiyyətinin rəhbərləri, birinci şəxslər də etiraf elədilər ki, bu hakimiyyət üçün bir legitimlik problemi yaradır. Ki, cəmi 40% əhali seçkidə iştirak edir. Deməli, sistem öz legitimliyini itirir. İndi siz təsəvvür edin ki, Azərbaycandakı seçkilərdə formal olaraq, rəsmi məlumata görə 37%, de facto 7-8% adam iştirak edir. Burada artıq legitimlik söhbəti bitib və buradan irəli gələn başqa bir nəticə çıxır ortalığa. Bəs bizimlə burada mübahisə edirdilər. İkinci Qarabağ savaşından sonra İlham Əliyevin, onun rəhbərliyi elədiyi hakimiyyətin, partiyanın belə böyük reytingi yaranıb, onunla yarışmaq mümkün deyil, xalq hamılıqla onu müdafiə edir. Nə oldu bəs?
Hardadır İlham Əliyevi müdafiə edən xalq ki, bu qədər inzibati resurs səfərbər olunandan sonra onun partiyasına səs verməyə nə qədər adam gəlmişdi? Yer gəlmişəm. O gətirdikləri 7-8%-in də axı hamısı hökumətin siyasındakı adamlara səs verməyib. İndi rəsmi yenə də məlumata görə o gətirilən adamların da demək olar ki, yarıya qədər digər namizədlərə səs verib. Təsəvvür eləyin, o 7-8% adam gəlib seçici. Onun da hardasa 3-4%-i Yeni Azərbaycan Partiyasına səs verib. Qalanı digər şəxslərə səs verib. Demək, bunlar fikir verməyiblər kimin, kimə səs verməyə. Çünki fikirləşirlər ki, protokol onun sözümüz yazılacaqdır axırda. Amma hətta o inzibati yolundan gətirilən adamlar da heç müxalifət olmadan, alternativ olmadan istənilən adamlara səs veriblər. Çoxlu sayda adı yazmışlar ora alternativlik görüntüsü yaratmaqdan ötürü. Və nəticədə nə məlum olur? İlham Əliyevin rəhbərliyi elədiyi Yeni Azərbaycan Partiyası, üstə gəl, onu müdafiə eləyən, deməli, güya dildə bir tərəf olanlar və onu müdafiə eləyən, dildə müxalifət olanlar hamısı bir yerdə Azərbaycan seçicilərinin 3-4%-nin inzibati yolla səsini alıblar. Deməli, bu, Azərbaycan hakimiyyətinin xalqdan nə qədər qopduğunu görsədir. Bəli, bu çıxdı ortalığa, yoxdur o reyting artıq. 2020-ci ildə Qarabağ savaşından sonra toplanmış Azərbaycan ordusunun fədakarlığı sayəsində toplanmış o reyting dağıdıldı. Hədsiz, hüdudsuz korrupsiya ilə dağıdıldı. Saxtakarlıqla dağıdıldı. Azərbaycan xalqına divan tutmaqla dağıdıldı. Azərbaycanda repressiyaları pikə qaldırmaqla dağıdıldı. Korrupsiyanı o müqəddəs Qarabağ torpaqlarına daşımaqla dağıdıldı. Qazilərə divan tutmaqla dağıdıldı və bu da bugün nəticə. Nəticə budur ki, Azərbaycan hakimiyyətinin heç bir elektoral bazası qalmayıb. Deməli, Azərbaycan hakimiyyətinə səs verəcək kütlə yoxdur Azərbaycanda. Azərbaycan hakimiyyəti siyasi qüvvə olmaqdan çıxıb. O sadəcə zor qüvvəsidir. Polis dəyənəyinin üzərində bərqərar olmuş bir hakimiyyətdir. Onun vitrinindəki adamların Azərbaycan xalqının hətta bir 10%-nin də səmimi şəkildə səsini almaq imkanları yoxdur. Deməli, bu hakimiyyət yalnız və yalnız zor üzərində bərqərar olub. Sonra nəyi çıxardı bu seçkilər ortalığa? Bu seçkilər onu da çıxardı ortalığa ki, Azərbaycan hakimiyyətinin ölkə daxilində hər cür rəqabəti məhv etməsi iqtidar komandasının özünü də məhv eləyib. Çünki inkişaf rəqabət zamanı yaranır. Baxın, heç bir rəqabət yoxdur. İstədikləri nəticəni saxta protokollarla əldə edirlər. Və bugün biz nə gördük? Azərbaycan hakimiyyətinin vitrinə çıxardığı, güya çay seçmə funksionerləri, siyasətçiləri, komanda üzvləri kimi, İlham Əliyevin komandasının əsas figurları kimi ortalığa çıxardığı adamlar seçicilərlə ünsiyyət qura bilən adam deyillər. Onların mütləq əksəriyyəti ümumiyyətlə siyasətçi deyil. Onlar sadəcə olaraq öz klanlarının təhlükəsizliyini təmin etməkdən ötürü o deputat mandatına can atırlar. O deputat mandatı onlar üçün toxunulmazlıq, hökumətin loyal münasibəti, özlərinin onu, o qara bizneslərini davam elətdirməsi üçün fürsətdir. Yoxsa ki, bu adamların mütləq əksəriyyətinin xalqdan mandat almaq, xalqın dilində danışmaq, xalqın qarşısında platformasını təqdim eləmək kimi bir bacarıqları yoxdur. İlham Əliyev elə bir vəziyyət yaradıb ki, indi Azərbaycan parlamentinə özü səs ala biləcək adamlar artıq düşmür. Yəni, onlarda belə bir fikir yaranmasın ki, mənim məsələn müşahidəmə görə o sonuncu mojikan Vahid Əhmədov idi ki, bəli, biz müxalifətlə etiraf edirdik ki, o məsələn öz dairəsində səs ala bilərdi. Onu da çıxardılar sıradan. Beləliklə, heç kimə imkan vermədilər ki, özü xalqdan mandat ala biləcək həddə bir populyarlığı olan adam deputat olsun. Deməli, birbaşa həmin adamlara ispatlayırlar ki, bizsiz sən heç kimsən. Sən o mandatı bizim inzibati gücümüz hesabına əldə eləmsən. Bir an əlimizi kürəyindən çəksək, heç bir xalq gücün yoxdur. Ona görə də sən kimə minnətdar olmalısan? Rejimə. Kimin yanında olmalısan? Hakimiyyətin. Bax, bu çıxır ortalığa. Beləliklə, bu seçkiləri, dırnaqarası seçkilərin əlbəttə ki, ən mühüm nəticələrindən biri bu oldu ki, Azərbaycan hakimiyyəti reyting, dəstək baxımından qayıdıb 2020-ci ildən, 2-ci Qarabağ savaşından öncəki vəziyyətə. Yəni, xalqla
hakimiyyətin arasında yenidən uçurum bərqərar olub. Bu hakimiyyətin artıq heç bir real siyasi dəstəyi yoxdur. Xalq dəyişikliyi istəyir. Dəyişikliyin yolunu hələ tapa bilmir. Bu günlərdə yəqin biz bu barədə danışacağıq. Hələlik o yol tapılmır və təəssüf ki, tapılmır, amma buna baxmayaraq Azərbaycan xalqı dəyişiklik istəyində israrlıdır. Balaca bir hardansa fürsət görsə, mütləq o fürsətdən istifadə edəcək. Hələlik isə o narazılığını necə ifadə edir? Bu seçki şousunu boykot etməklə öz narazılığını ifadə edir. Yəni hələlik öz iradəmi xalq olaraq sənə hakimiyyətə qəbul etdirə bilmirəmsə də, amma sənin oyununda da artıq iştirak etmirəm. Azərbaycan xalqının bu seçki tamaşasında hökumətə verdiyi ən güclü mesaj bu idi.